Hörmətli izləyicilər, mən bugün sizə hepatit C xəstəliyinin yeni, effektiv müalicəsi haqqında xoş xəbərləri çatdırmaq istəyirəm. Eyni zamanda qeyd etmək istəyirəm ki, bu hepatit C-li xəstələr üçün xoş bir müjdədir. Ötən əsrin 70-80-ci illərində nə A, nə B kimi adlandırılan, sonra isə onun əsl həqiqi adını, yəni hepatit C xəstəliyi adı verilən bir xəstəlik aşkar edildi. Tez bir zamanda məlum oldu ki, bu xəstəlik çox da uzun olmayan bir müddət ərzində bu xəstələrdə qaraciyər sirrozu və qaraciyər xərçənginə səbəb olur. Alimlər bunun ardınca müalicə metodlarının kəşfi üçün çoxlu araşdırmalar və tədqiqatlar aparmağa başladılar. Nəticədə 90-cı illərin əvvəllərində ilk müalicə metodları peyda olundu. 1991-92-ci illərdə interferon əsri başladı və bu əsr çox da uzun müddət sürmədi. 20 ilə qədər müddətdə xəstələr interferon və onun əlavələri ilə müalicə olundurar. Onu da qeyd etmək istəyirdim ki, bu müalicə çoxlu problemlərlə müşayiət olunurdu. Belə ki, müalicə müddəti ən azı 6 ay müddətində, bəzən isə 2 ilə qədər uzadılırdı. Dərmanlar inyeksiya şəklində, yəni iynə şəklində olub, çox ağır fəsadlarla müşayiət olunurdu. Eyni zamanda dərmanların qiymətləri, maddi xərcləri çox həddən artıq yüksək idi. Ancaq tədqiqatlar davam etdi və 2013-2014-cü illərdə hepatit C xəstəliyi müalicəsində yeni bir era başladı, inqilab baş verdi. Belə ki, hər zaman xəstələrin və biz həkimlərin arzu etdiyimiz dərmanlarımız tabletka şəklində olsunlar, dərmanlarımız qısa müddət ərzində effekt versinlər, əlavə təsirləri az olsun və qiymətləri çox da baha olmasın dediyimiz bir dərman preparatları kəşf olmağa başladı. Ardı-ardına 7-8 adda dərman preparatları kəşf olundu və xəstələr üzərində tətbiq olmağa başladı ki, bu biz həkimlərin, əsas da xəstələrin işini qat-qat yüngülləşdirdi. Hal-hazırda 2015-ci ildən başlayaraq Azərbaycan Respublikasında da 3 dərman preparatı rəsmən qeydiyyatdan keçib və əczaxanalarda satışdadır. Bu dərman preparatlarla biz həkimlər hepatit C-li xəstələri çox uğurla müalicə edirik. Xəstələrdən demək olar ki, 10 xəstədən 9-u tamamilə bu xəstəlikdən qurtulur. Hətta daha bir xoş bir müjdəm var ki, qaraciyər sirrozu olan xəstələr də uğurla müalicə olmağa başlamışdır ki, hansı ki biz hal-hazır ki bu preparatların kəşfinə qədər bunu edə bilmirdik. Son dönəmdə olan qaraciyər sirrozlu xəstələrdən başqa bütün qaraciyər sirrozlu xəstələrini biz müalicəyə cəlb edirik və uğurlu nəticələr alırıq. Bütün bunlara baxmayaraq, izləyicilərimizə məsləhət görürəm ki, vaxtı-vaxtında həkim müayinələrindən, profilaktik müayinələrdən keçməklə öz xəstəliklərinizi vaxtında aşkar edin və onların daha qısa müddətdə, daha tez və uğurla müalicə olmasına şərait yaradın.